Qapının ağzında dolu, deyir, mən bir gün namaza gələ bilməyəcəm. Deyir, niyə? Deyir, mən üçün namaza geçsəm, məcburam cəmaatın ayaqqabısını tapdalayam. Cəmaat buna görə gəlir, cəmaatın ayaqqabısını. Deyirlər, ağa, qoy biz götürək cəmaatın ayaqqabısını yığaq, bir dənə yola çıxsan, deyir, ona da haqqınız yoxdur. Çünki o ayaqqabısını çıxardanda orada çıxardıb gedib, gəlib orada axtaracaq. O bizim girib bunlara pişnamazlıq eləməyimiz səbəb olacaq nədir? Onun ayaqqabısını çıxsın, çıxanda məsələn biraz axtarsın. İndi çox ya azsa, deyir, neyədir, heç nə, ən yaxşı yolu budur ki, qoy elə cəmaatı namazını qılsın, içərdən bir nəfərə döyün pişnamaz olsun. Biz inşallah bir başqa vaxt görəcək. Bu məsələni cəmaat eşidir, hərə durur öz ayaqqabısını qoyur bir tərəfə, ondan sonra ağada keçir namazını qılır. Yəni, mən cəmaatın ayaqqabısını tapdalayacam deməkdir, mənim burada pişnamaz durmağa haqqım yoxdur. Mən gedirəm, cəmaatı neyniyəm? Düz yola çəkəm. Amma özüm cəmaatın ayaqqabısını tapdalaya